Rusiya silahlı qüvvələrinin Ukraynada itirdiyi qüvvələrin sayı məlum olub. Bu barədə Ukrayna silahlı qüvvələrinin baş qərargahı məlumat yayıb. Bildirilib ki, indiyədək 5710 nəfər zərərsizləşdirilib, 200 nəfər əsir götürülüb. Bundan başqa, işğalçı qüvvələrin 29 təyyarə, 29 helikopter, 198 tank, 846 zirehli döyüş maşını, 77 artilleriya qurğusu, 7 hava hücumundan müdafiə sistemi, 24 reaktiv yayılım atəş sistemi, 60 yanacaq sisterni, 3 pua, 2 qayıq, 305 avtomobil texnikası məhv edilib. Hesablama hərbi əməliyyatların yüksək intensivliyi ilə çətinləşir deyə məlumatla vurğulanıb.